Xəbər Özbək və Şirvanşah 1-ci Qüshtaşpa-aidd ümumi cəhətlərini müəyyənlədin. 1. Bir, Moqolların 1-ci yürüşü zamanı hakimiyyətdə olublar. Düzgün variantdır. 2. Xarəzəmşah Cəlaləddinə vasallasılığını qəbul etdirməsi. Xarəzəmşah Cəlaləddinə vasallığını qəbul edən Şirvanşah 3-cü Fərbürz olub. Ona görə yanlış variantdır. 3. Cəlarələrin hakimiyyətinin qəbul edilməsi. Cəlarələrin hakimiyyətinin qəbul edilməsi Şirvanşah Kavusa aiddir. Eyni zamanda Cəlarələrin Azərbaycan yurduşu zamanı Ata bəylər dövləti mövcud deyil. Ona görə yanlış cavabdır. 4. 13-cü əsrin 20-ci illərində hakimiyyətdən uzaqlaşmaları. E, Ata bəy Özbək 1200 25-ci ildə hakimiyytdən uzaqlaşdırılıb. Şirvanşah 1-ci Güshtasp da 1225-ci ildə oğlu 3-cü Fərbuz tərəfindən hakimiyytdən uzaqlaşdırılıb. Göründüyü kimi 13-cü əsrin 20-ci illərində hər ikisi hakimiyytdən uzaqlaşdırılıb. Ona görə də doğru variant 4. 5. Dövlətin Qızıl Ordu xanı Toxtamışın hücumla məruz qalması. E, toxtamışın hücumu zamanı Atabeylər dövləti mövcud deyil. Ona görə yanlış cavabdır. Doğru variant 1.4 qeyd olunduğu A variantıdır.